Paytaxtın Nizami rayonunun Əlif Hacıyev küçəsində yerləşən Loğman klinikasında xəstənin qızı ilə heyət üzvləri arasında əlbəyaxa dava düşüb. Nəticədə klinikanın 1983-cü il təvəllüdlü baş həkimi Şıxıyeva Lika Aydın qızı müxtəlif bədən xəsarətləri alaraq 3 saylı kliniki tibbi mərkəzə yerləşdirilib. Lika Şıxıyeva bildirib ki, günorta saatlarında əməliyyat olunacaq qadının qızı əvvəlcə əlində olan su butulkasını kassada işləyən qızın baş nahiyəsinə vurub. Buna görə də baş həkim insidentin qarşısını almaq istəyib, lakin həmin gənc qız baş həkimə də ayaq və yumruq zərbələri endirib. Səbəb isə əməliyyatın 1 saat gec olması olub. Faktla bağlı Nizami rayon polis idarəsinin 25-ci polis bölməsində araşdırma aparılır. Heydər Əliyev fondunun dəstəyi ilə daha bir qrup Qarabağ müharibəsi əlili yüksək texnologiyalı protezlərlə təmin olunub. Fonda müraciət etmiş keçmiş əskər və zabitlər ilk növbədə müayinə olunub, hər birinin fərdi xüsusiyyətləri, aktivlik dərəcələri, həyat tərzləri və əmək məşğuliyyətləri nəzərə alınaraq onlar üçün uyğun və yüksək keyfiyyətli protezlər seçilib. Qarabağ müharibəsi əlillərindən 6 nəfər Harmony P3 aktiv vakum sistemli protezlə, 1 nəfər hybrid mikroprosesor idarə etmə sistemli transfemoral protezlə, 3 nəfər isə B-Bionic 3 əl protezi ilə təmin edilib. Bu protezlər amputasiya olunmuş hissə ilə hərəkət uyğunluğu təmin edən texniki imkanlara malikdir. İstifadəçi protezi amputasiya olunmuş hissənin davamı kimi hiss edir və daha rahat hərəkət edir. Prezident İlham Əliyevin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi münasibəti ilə mayın 24-də imzaladığı əfv sərəncamının icrası davam edir. Sərəncam 6 saylı cəza çəkmə müəssisəsində icra olunub. Burada cəza çəkən 62 nəfər azadlığa buraxılıb. Onların arasında şair Sədai Şəkərli və xarici vətəndaşlar da var. Penitensiar xidmətin müalicə müəssisəsində də sərəncam icra edilib və 17 məhkum azadlığa buraxılıb. Azadlığa çıxan şəxslər bu humanist addıma görə ölkə prezidentinə təşəkkür bildiriblər. Qeyd edək ki, sərəncam ümumilikdə 634 nəfərə şamil olunub. Neftçala rayon polis şöbəsinin inzibati binasının təmir olunmasına pul vəsaiti ayrılsa da bina təmir edilməyib. Binanın təmirinə 2 il əvvəl rayon polis şöbəsində Vüsal Şəbəndiyevin rəis olduğu vaxt müvafiq qaydada pul vəsaiti ayrılıb, lakin bina indiyədək təmir edilməyib. Ayrılmış pul vəsaitinin hansı istiqamətdə xərcləndiyi isə məlum deyil. Qeyd edək ki, polis polkovniki Vüsal Şəbəndiyev Neftçala rayon polis şöbəsinin rəisi vəzifəsinə 2015-ci ilin noyabr ayında edilib. Ermənistan rəhbərliyi separatçı Dağlıq Qarabağ nümayəndələrinin danışıqlar prosesində iştirakını təklif edirsə, deməli sülh prosesini öldürmək istəyir. Bunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov deyib. Nazir bildirib ki, həmsədrlərlə bu yaxında Parisdə keçirilən görüşdə bu məsələ müzakirə edilib. Onlara da söylədim ki, belə bir təklif gülməlidir.